Əgər sizlər də hunduşka saxlayırsınızsa, çalışın hunduşkanın ay yarımında hunduşkalar üçün qurd dərmanı verməyi məsləhətdir. Çünki hunduşka təsərrüfatında hunduşkalar daha çox bağırsaqlarında qurd yığır, bütün yeməklərdən yığır, yediyi yeməkdən də yığır. Həyat şəraitində bu qaydada otlayanda da yığır. O nöqteyi nəzərdən birinci qurd dərmanın 45 gündən sonra hunduşkalar üçün vermək məsləhətdir. Bunlar isə gördüyünüz Amerika bronz hunduşkalarıdır, əziz dostlar. Bütün rənglərimizdən var. Azərbaycanın bütün rayon şəhər avtovağzalına gördüyünüz Amerika bronz hunduşkalarının kül rəngləri də var, əziz dostlar. Bütün rəngləri görürsünüz burada. Azərbaycanın bütün bölgəsinə 10 günlük, 20 günlük və əziz dostlar, 45, 60 və 3 aylıqların sifarişlərin çatdırması bizi tərəfdən təmin olunur. Əlaqə nömrəmiz 050 ilə başlayır. 307 11 20. Ehtiyat nömrəmiz də 050 ilə başlayır. 628 53 37. Bütün rayonların, şəhərlərin avtovağzalına çatdırması bizi tərəfdən pulsuz təmin olunur.